Nailə Həsənzadə oğlu Mustafa'nın 6 ayından başlayaraq yaşına uyğun reaksiyalar vermədiyini müşahidə edir. 3 yaş olanda uşağa autizmin növlərindən biri olan Asperger sindromu qoyulur. Elə o vaxtdan Nailə xanımın oğlu ilə münasibətində yeni bir etap başlayır. Həkimlərin köməkliyi ilə uşağın nevroloji proseslərini müalicə etsələr də, reabilitasiya prosesi tamamilə ananın üzərinə düşüb. Uşağa düzü ilk başlarda çox çətin oldu. Necə yaxınlaşmalı olduğumu bilmirdim. Uşaq sanki bizim ailədə öz dünyasında yaşayan ayrıca bir fərd idi. Parka apararkən heç kimə qarışmırdı. Baxmayaraq ki, 3 yaşında uşaqlar qarışır. Bir gün hiss elədim ki, əyilib çiçəklərin üstündəki arıları, torpağın üstündəki böcəkləri diqqətlə izləyir. Bir dəfə parka aparanda növbəti dəfə lupa verdim əlinə. Lupanı çox sevdi. Lupa bizim aramızda əlaqə üçün bir vasitə oldu. Və mən onun dünyasına girməyi bacardım artıq. Və belə-belə reabilitasiya prosesi irəlilədi. Nailə Həsənzadə deyir ki, bir neçə il ərzində onun bir səhvi olub. O da autizmin qısa müddətlik müalicə ilə yox olacağını düşünməyi idi. Deyir, bununla yaşamağı öyrənməli olduğunu anlayana qədər xeyli vaxt itirib. Ona görə onunla eyni çətinliyi yaşayan valideynlərə məsələyə vaxtında müdaxilə etmələrini məsləhət verir. Diaqnoz qoyulanda hər kəs qorxur, yəni ilk reaksiya budur. Amma ondan sonraki, şokdan sonraki addım nə etməlidir? Birincisi, mənim elədiyim səhvi heç kim təkrar eləməsin ki, xilas olmağa çalışmaq. Onunla yaşamağı öyrənmək lazımdır. Yaşamağı öyrənmək ümumi anlayışdır. Uşağın potensialına köklənməlidirlər. Ən birinci odur. Uşağın müsbət tərəfinə baxmadıqca ondan müsbət nəticə əldə eləmək olmur. Autizmin müalicəsi yoxdur deyə həkimdən məhrum olmasınlar. Və ən çox eşitdiyim, bu ailələrdə ən çox eşitdiyim, həkim dərman yazdı, mən dərman vermirəm. Birincisi, inandığınız həkimi tapın, ondan sonra da onun müalicəsini sistemli şəkildə axıra qədər eləyin. Biz 2 ilə yaxın silsilə həkim onun üzərində müalicə apardı və axıra qədər də elədik. Nə yazdısa elədik. Ancaq problemlər təkcə kommunikasiya ilə bitmirdi. Nailə xanım Mustafanın təhsili ilə bağlı çətinliklər yaşayıb. O vaxtı elektron qeydiyyat deyil idi məktəbə. Bir gün məktəbə qəbul üçün direktorun qəbuluna aparıram. Və həmin gün evdən çıxandan ta məktəbə çatana kimi kənar qıcıqlardan maksimum dərəcədə qorumağa çalışdım. Və hər şey yaxşı gedirdi ki, görüş rahat keçəcək. Məktəbə çata-çata yanımızdan bir neçə gənc keçirdi və bir qızın əlində bir dəstə helium şarı var idi, rəngbərəng. Qız gördü ki, Mustafa ilə zillənib şarlara baxır, çıxardı birini verdi Mustafa'ya və ürəyimə damdı ki, bu bizim başımıza oyun açacaq. Görüş vaxtı imkan vermirəm ki, direktor uşaqla təmasda olsun, uşaqla kontakta girsin. Elə ancaq özüm tərifləyirəm, diqqəti yaxşıdır, yaddaşı yaxşıdır, dinamik uşaqdır. Elə onu demişdim, şar çıxdı əlindən və getdi tavana yapışdı. Bir uşağın boğazından nə hündürlükdə səs çıxar deyə mən o gün eşitdim. 2 dəqiqə sonra otaqda vəziyyət belə idi ki, direktorun müavini, stollar bir-birinin üstünə qoyub çıxdılar, şarı düşürdülər və bizə dedilər ki, bir an öncə binanı tərk eləyin, sinif otaqlarında dərs gedir, mane olursunuz. Məktəbin həyətinə çıxdım, mən hönkür-hönkür ağladım. Çünki o artıq bizim 6-cı məktəb idi ki, biz yox cavabı alırdıq. Mən yavaş-yavaş anladım ki, bizim işimiz indi başlayır. Bizim çox böyük problemimiz var, təhsil problemi. Asperger sindromlu oğlunu yaxından müşahidə edib çıxış yolları düşünərkən klassik analıq biliklərin yetmədiyini hiss edir. Uşaq psixologiyasını, xüsusi psixologiyanı, psixi ləngimə xarakterli sindromları ayrı-ayrı araşdırmağa, digər yandan isə bu istiqamətdə ali təhsil almağa qərar verir. Yələndiyi yenilikləri oğlunun irəliləməsinə güclü təkan verir və o, qavrama qabiliyyəti zəif və diqqət dağınıqlığı olan uşaqlar üçün məktəbə qədər hazırlıq proqramını hazırlayır. Uşaq inkişaf mərkəzlərində olan könüllülük proqramlarına qoşuldum. 2 ildən artıq bu könüllülük müddətində mən autizmin digər fazalarında olan uşaqlarla da tanış oldum və bu tədris proqramını, tədris vəsaitini daha da təkmilləşdirməmə kömək elədim. Hal-hazırda Nailə Həsənzadə autizmin uç fazalarında olan uşaqlarla çalışır. Paralel olaraq yaşadığı təcrübələri eyni problemi yaşayan ailələrlə bölüşür. Mustafanın isə öz həyatı ilə bağlı özünün plan qurmağını istədiyini qeyd edir.
Mustafa ilə bağlı artıq düşünmək istəmirəm sözün açığı. Hal-hazırda Mustafa ilə olan istiqamətim odur ki, onun özünü düşünməyə öyrədirəm. Və həyatı ilə bağlı mən artıq heç bir plan qurmayım. Özü plan qurmağı öyrənsin, xəyal qurmağı öyrənsin, xəyallarını həyata keçirməyi öyrənsin, nə istəyir, nə istəmir, onu təyin eləməyi öyrənsin.